Salam əziz izləyicilər. Bir həftədən sonra yenə sualların cavabı ilə sizin görüşünüzə gəlmişəm. Həftə ərzində News24az saytının həm Instagram, həm Facebook səhifəsinə 20-yə yaxın sual daxil olub. Həmin suallar içərisində yenə cəmiyyət üçün maraqlı olanları tərəfimdən seçilib İndi həmin sualların cavablarını sizin diqqətinizə çatdıracağam. Arzu Qasımova adlı izləyicimiz belə bir bizə sual ünvanlayıb. Demək, e, sualında göstərir ki, tanıdığın bir nəfərlə aramızda olan aləmin münaqişəsinə görə tez-tez telefon danışığı olur. Həmin şəxs telefon danışığı zamanı Mənim şərəf və ləyaqətimi alçaldır. Bu məzmunda təqramiz e, mesajlar ünvanlayır. Bilmək istəyirəm ki, həmin e, telefon danışığında olan təhqirlərlə bağlı mən hüquq mühafizə orqanlarına müraciət etsəm, həmin şəxsin barəsində cinayət şikayətinin mümkündürmü? Arzu xanımın diqqətinə çatdırıram ki, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 148-ci maddəsində təhqir cinayəti şərh edilmişdir. Orda göstərilir ki, təhqir, yəni kütləvi çıxışlarda, kütləvi informasiya vasitələrində, kütləvi e, nümayiş etdirilən əsərlərdə, internet resurslarında şəxsin şərəf və ləyaqətini bilərək qəsdən alçatma e, bu təhqir cinayətinin tərkibini yaradır. Ə burda bir məsələni sizin diqqətinizə çatdırmaq istəyirəm ki, qanun e, konkret izahında göstərilir ki, təhqir, yəni burada kütləvi çıxışlar, e, kütləvi nümayiş olunan əsərlər, informasiya resursları, burada bir kütləvilikdən söhbət gedir. Əgər hər hansı bir şəxs sizə mobil telefonla zəng edərək sizin şərəf və ləyaqətinizi təhqir edirsə, alçaldırsa, E, yəni bunu kənar şəxslər eşitmirsə, bu söhbət ancaq sizin ikimizin arasında baş verirsə, burada hər hansı bir cinayət tərkibindən söhbət gedə bilməz. Təhqir cinayətinin tərkibinin yaranması üçün sizə olan təhqirlər kütləvin nümayiş olunan əsərlərdə, məsəl üçün kitablarda, məqalələrdə, qəzetlərdə və ya Facebook şəbəkəsində, Instagramda, yəni kütlənin oxuya biləcəyi yerlərdə nümayiş olunmalıdır. İkilikdə hər hansı bir telefon danışığı təhqir cinayətinin tərkibini yaratmır və bu cinayətin qaldırılması üçün əsas deyil. Sadəcə olaraq o şəxsin sizə göndərdiyi o mesajları və telefon danışığını siz əgər mülki qaydada məhkəmədə sübut edə bilərsizsə, mülki iş üzrə Həmin şəxs sizə vurulmuş mənəvi ziyanə görə məhkəmə tərəfindən müəyyən edilmiş kompensasiyanı ödəməlidir. Yəni siz ancaq mülki qaydada məhkəməyə müraciət edə bilərsiniz. İkinci sualımız Tahir adlı şəxs tərəfindən göndərilib. Son günlər pick-up tipli maşınların müharibə hazırlığına görə Polis orqanları tərəfindən yığılması qanunüdürmü? Bu mülkiyyət hüququnun pozulması demək deyilmi? Tahir müəllimin nəzərinə çatdırıram ki, ümumiyyətlə bizim insanlarımız son günlər e, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin elan elədiyi hərbi toplanışları səfərbərliyin elan olunması ilə qarışdırırlar. Səfərbərliyin elan olunması e, ölkə başçısı tərəfindən həyata keçirilir. Bu isə hərbi vəzifə və hərbi xidmət haqqında Qanunun 45-ci maddəsinin tələbinə görə səfərbərlik xidməti tərəfindən həyata keçirilən toplanıntılardır. Yəni ehtiyatda olan hərbi qulluqçular müəyyən dövrdən sonra səfərbərlik xidməti tərəfindən toplanışlara cəlb olunurlar və onlar bu toplanışlarda müəyyən edilmiş müddətdə iştirak edirlər. Yəni biz bunu səfərbərliklə qarışdırmamalıyıq. Pikapların yığılması məsələsinə gəldikdə isə indiki zamanda əgər doğrudan da belə bir fakt müəyyən olunarsa, belə bir fakt varsa, bu qanunsuzdur. Əlbəttə ki, bu mülkiyyət hüququna müdaxilədir. Ancaq səfərbərlik elan olunarsa və bu səfərbərlik haqqında qanunda da açıq şəkildə göstərilib, əgər prezident tərəfindən Səfərbərlik elan olunarsa, vətəndaşlara məxsus əmlak üzərinə dövlət öz nəzarətini qoya bilər, yəni həmin əmlaklara əl qoya bilər, bu şərtlə ki, həmin əmlakların da dəyəri vətəndaşa ödənilsin. Bu xüsusi olaraq səfərbərlik haqqında qanunnda nəzərdə tutulub. İnanılmaz cinayet planı. Getel, məmma, şübhə, qan ləkəsi. Gafil zinc, aldadıcı maneuver şəyə yapışdırılan təhdid məktubu xəyanət qatilə havadar çıxan məmurun və polisin məkrli müdaxiləsi kriminalist incəliyi hüququşunaz fəhmi analitik düşüncə və mantiqi dinamika Müşfiq Abbasovun Debüt romanında. Eee, 3-cü sualımız Elxan Səmədov adlı izləyicidən gəlib. Elxan belə bir sual göndərib ki, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən toplanışlara cəlb olunmuş şəxslərin iş yerləri və əmək haqqları saxlanılmarmı? Demək yenə də həmin qanunun hərbi vəzifə və hərbi xidmət haqqında qanunun tələblərinə görə toplantılara cəlb olunmuş bütün işçilərin iş yerləri və əmək haqqları saxlanılır. Həmin toplantıların müddəti müvafiq icra hakimiyyəti orqanı tərəfindən 18 aydan çox ola bilməz. Həmin müddətdə şəxsin iş yerində saxlanılır, əmək haqqı da saxlanılır. Yalnız bir halda əgər onun işlədiyi müəssəsə ləğv olunarsa onun əmək haqqı həmin müəssəsənin özü o ləğv olunduqda isə hüquqi varisi tərəfindən tam şəkildə ödənilməlidir. 4-cü izləyicimiz Nuriyev Rəhman belə bir sual ünvanlayıb ki, niyə bəzi cinayət işlərinin istintaqı polis, bəzi cinayət işlərinin istintaqı isə prokurorluq orqanları tərəfindən aparılır? Bunun səbəbləri nədir? Azərbaycan Respublikasının Cinayət Prosessual Məcəlləsinin 215-ci maddəsinin tələbinə əsasən ə, Azərbaycanda həm prokurorluq, həm də müvafiq icra hakimiyyəti orqanları tərəfindən istintaq aparılır. Həmin müvafiq icra hakimiyyəti orqanlarına Daxili İşlər Nazirliyi, Dövlət Sərhəd Xidməti, Dövlət Gömrük Komitəsi və s. orqanlar aiddir. Demək, cinayət prosessual məcəllədə Müəyyən maddələr var ki, onlar prokurorluq orqanlarının səlahiyyətinə verilmişdir. Cinayət məcəlləsinin 100, 113-cü maddəsinə qədər, 120-ci, 125-ci, yəni bu bildiyimiz qəsdən adam öldürmə, intihar həddinə çatdırma və o orada maddələr çox sadalanıb, mən onları hamısını istila sadalamaq istəmirəm. Yəni bu cinayətlər cinayət işlərinin istintaqda 215-ci maddənin tələbinə əsasən bölüşdürülür. Ümumiyyətlə, yəni həmin maddənin yenə tələbinə görə Azərbaycan Respublikasının prezidenti, Azərbaycan Respublikasının keçmiş prezidenti, onun ailə üzvləri, baş nazir, insan hüquqları üzrə müvəkkil, məhkəmə hakimləri, prokurorluq orqanı işçiləri və orada qanunda yenə sadalanıb digər vəzifəli şəxslər tərəfindən törədilmiş cinayətlərin də istintaqı prokurorluq orqanları tərəfindən aparılır. Həmçinin Hərbi xidmət əleyhinə törədilmiş cinayətlərin istintağı, həmçinin hərbi xidmət əleyhinə törədilmiş cinayətlərdə əgər mülki şəxs iştirak edibsə, həmin şəxslərin cinayət işinin istintağı da hərbi prokurorluq tərəfindən aparılır. Bundan başqa Azərbaycan Respublikasının Baş Prokurorunun səlahiyyəti var ki, o hansısa bir cinayət işini Daxili İşlər Nazirliyinin icraatından, Dövlət Gömrük Komitəsinin icraatından, Dövlət Təşküləsi Xidmətinin icraatından götürərək digər istintaq orqanına həvalə eləsin. Yəni bu baş prokurora verilmiş yeganə səlahiyyətdir. Müstəsna bu səlahiyyətə baş prokuror sahibdir. Bundan başqa, əgər həm cinayət istintağı, həm prokurorluğa, həm də digər müvafiq icra hakimiyyət orqanlarına aid olarsa, prokurorluğun müstəntiqinin başçılığınınla istintaq qrupu yaradılır və cinayət işi vahid şəkildə həmin istintaq qrupu tərəfindən istintaq aparılır. 5-ci sualımız Könül adlı izləyicimiz tərəfindən bizə ünvanlanıb. Könül xanım soruşur ki, Azərbaycan cəza çəkmə müəssisələrində ömürlük azadlıqdan məhrum etmə cəzasında cəza çəkən qadınlar varmı? Əgər yoxdursa, bunun səbəbləri nədən ibarətdir? Cinayət Məcəlləsinin 57-ci maddəsində ömürlük azadlıqdan məhrum etmə cəzası özəksin tapmışdır. Həmin maddənin tələbinə görə Azərbaycan Respublikasında cinayət törətmiş qadınlar, cinayət törədərkən 18 yaşına çatmamış şəxslər, həmçinin məhkəmə hökmü çıxarılarkən 65 yaşı tamam olmuş şəxslərə ömürlük azadlıqdan məhrum etmə cəzası tətbiq olunmаz. Yəni Azərbaycan Respublikasında qadınlara ömürlük azadlıqdan məhrum etmə cəzası təyin olunmur. Qadınlar tərəfindən törədilmiş ən ağır cinayətlər maksimum azadlıqdan məhrum etmə cəzasının yuxarı həddi. Yəni 20 il ilə cəzalandırıla bilər. Yəni əgər bu hökmlərin məcmusu üzrədirsə, yəni bir neçə hökm toplanarsa, 25 ildən artıq olmamalıdır. Təbii ki, ömürlük azadlıqdan məhrum etmə cəzasının qadınlara tətbiq edilməməsinin səbəbi sırf bizim milli mənəvi adət-ənənələrə olan hörmətimizlə bağlıdır. Bu məsələlər də Azərbaycan Respublikası qanunvericiliyində öz əksini tapır. Qonşu dövlətlərdə, məsəl üçün İran İslam Respublikasında qadınlar üzərində ölüm e, hökmü hətta icra olunur. E, bizdə bu mütərəqqi haldır ki, bu qadınlara bu cəza tətbiq olunmur. Sərvər İmanlı adlı şəxs tərəfindən bizə ünvanlanıb. Qəsdən adam öldürmüş şəxsə məhkəmə tərəfindən şərti cəza verilə bilərmi? Ümumiyyətlə şərti məhkum etmənin tətbiqi Cinayət Məcəlləsinin 70-ci maddəsində öz əksini tapıb. Həmin maddənin tələbinə görə islah işləri, hərbi xidmət üzrə məhdudlaşdırma, intizam xarakterli hərbi hissədə saxlama və müəyyən müddətə azadlıqdan məhrum etmə cəzasına məhkum olunmuş şəxslərə şərti cəzalar tətbiq oluna bilər. Yəni şərti məhkum etmə təyin edərkən məhkəmə törədilmiş cinayətin ağırlıq dərəcəsini, xarakterini, şəxsin şəxsiyyətini mütləq bunları nəzərə almalıdır. Əgər şəxs qəssən adam öldürmə cinayətini törədibsə, nəzəri baxımdan ona şərti məhkum etməni tətbiq etmək olar, amma qanunda əgər həmin cinayətin törədilməsinin ağırlığı, ictimai təhlükəsizlik nəzərə alınıbsa, məhkəmələr bu cəzanı tətbiq etmirlər. Yəni bu nəzəri cəhətdən mümkündür, amma praktiki cəhətdən məhkəmələr bu cəzanı tətbiq etmirlər. Tərlan Kərimov adlı izləyicimiz bizə belə bir sual ünvanlayıb. Məni öldürmək məqsədi ilə üzərimə hücum etmiş şəxsi mən ondan əvvəl öldürsəm cinayət məsuliyyətinə cəlb edilməliyəmmi? Doğrudan da çox maraqlı sualdır. Cinayət məcəlləsinin 36, 37, 38-ci maddələri Bununla bağlı açıqlamalar nəzərdə tutulub. Həmin məcəllənin 36-cı maddəsi zəruri müdafiə hüququnu şəxsən təsbit edib. Zəruri müdafiə, yəni özünü müdafiə edən, həmçinin başqa şəxsi müdafiə edən, başqa şəxsin həyatını, sağlamlığını və hüquqlarını, dövlətin və cəmiyyətin mənafeylərini qəsd edənə zərər vurmaq yolu ilə ictimai təhlükəli qəsdən qoruyarkən törədilmiş hərəkət zəruri müdafiə həddini aşmamışdsa cinayət sayılmır. Yəni bunu mən sizə bucır izah edim. E, təbii ki, əgər hər hansı bir şəxs sizi öldürmək məqsədi ilə sizə hücuma keçmişdirsə, sizin ondan əvvəl onu e, onun törətdiyi hərəkətdən əvvəl onu həyatdan məhrum etmək hüququnuz var. Təbii ki, burada müəyyən nüanslar var ki, bunlar istintaq tərəfindən hökmən yoxlanılır. Yəni, birincisi sizə real hücum olmalıdır. Hücum edən şəxsin sizi doğrudan da öldürmək fikri olmalıdır. Yəni bu zəruri müdafiə belədir ki, yəni bu sizin polisə digər hakimiyyət orqanlarına məlumat vermək hüququnu saxlamaqla bərabər bu hüquq sizə verilib. Yəni sizin hüququnuz var ki, heç polisə müraciət etmədən Sizə hücum etmiş şəxsi zərərsizləşdirərsiz, bu zaman ona xəsarət də yetirə bilərsiniz, onu öldürə də bilərsiniz. Amma burada əsas şərt zəruri müdafiə həddinin aşılmamasıdır. Tutaq ki, sizə kimsə hücuma keçib, hücuma keçərkən onun əlində hər hansı bir xəsarət yetirici və ya sizi həyatdan məhrum etmək üçün istifadə olunan əşya, məsəl üçün silah, bıçaq və ya başqa hansısa bir küt əşya yoxdur o albayx sizlə mübarizə aparır, sizə xəsarət yetirmək istəyirsə, siz əlinizdə olan bıçaqla onu həyatdan məhrum edirsinizsə, artıq burada siz zəruri müdafiə həddini aşırsınız. Yəni sizin göstərəcəyiniz ona olan hərəkətiniz müvafiq olaraq onun sizə doğru atdığı addıma adekvat olmalıdır. Yəni əgər orda siz göz görə görə bu məsələ üçün burada bu həm son zərurətə aiddir, həm cinayətkarın tutulmasına aiddir. Məsəl üçün kimsə sizin evinizə oğurluğa keçib, sizin mülkətinizi e, qəsb etmək istəyirsə və siz həmin vaxt əlinizdə olan silahla onu həyatdan məhrum edirsinizsə, bu halda sizə nəinki zəruri müdafiə həddini aşma, hətta qəsdən adam öldürmə maddəsi də verilə bilər. Ona görə də bu maddənin tətbiqi praktikada demək olar ki, istintaqda ən az rast gəlinən maddələrdən biridir. Mənim öz təcrübəmdə də belə bir maddənin istintaqını aparmışam. Şəxs kafedə çay içərkən bir nəfərlə mübahisə etmişdir. Bayıra çıxdıqdan sonra hücum edən şəxs əlində bıçaq olduğuna görə digər müdafiə olunan şəxs onun fənd işləyərək bıçağı əlindən almışdır və bıçağı əlinə aldıqdan sonra onun ürək nahiyəsinə bir dəfə zərbə vurmuşdur. Təbii ki, bu qəsdən adam öldürmə deyil. Zəruri müdafiə həddi burada aşılıb. Buna görə də biz o vaxt həmin şəxsə zəruri müdafiə həddini aşmaqla qəsdən adam öldürmə maddəsi vermişdik. Təbii ki, o bıçağı əlinə aldıqdan sonra ona ünvanlanmış real təhlükə aradan qalxmışdı. Ona görə də əgər real hücum varsa, sizin ona cavabınız hökmən adekvat olmalıdır. Beləliklə, dəyərli izləyicilər, həftə ərzində bizə ünvanlanmış sualların cavablandırılmasını mən başa çatdırdım. Suallarınızı yenidən News24.az saytının Instagram, Facebook hesablarına göndərməyinizi qaş edirəm. Sağ olun, növbəti həftədə görüşənədək.